belə deyim, borc bildim çəkim. Deməli, mən bu yaxınlarda 1-2 gün bundan qabaq showroom verilişində qonaq idim. Deməli, orada bir sual oldu ki, tipa dəfnlə oxuyan xanəndələr yəni uyğun gəlmir də, yəni belə mahnı oxuyur və dəfnlə də xanəndəlik edir. Dəfnlə xanəndə xanımların uyğun gəlmir estrada oxumağa. Mən də onu dedim ki, yəni dəf başa düşmürəm, belə dini bir şeydir ki, ona belə paqdan eləyəsən, yəni dəftdir də, indi kim istəyir, cəmat dəftdən şey, indesk rəqs oynayır, arabsk rəqs oynayır, yəni dəftin bura nə dəxli. O, ona görə qayıtır, deyirlər Nigar Şabanovana, ona görə qınlayırlar. Mən də Nigarı, yəni mən Nigarın xətrini çox istəyirəm, yəni Nigarın mənim heç vaxt, əksinə bizim bir-birimizə həmişə gözəl bir hörmətimiz olub. Mən də onun üstündən deyim ki, başa düşmürəm də, yəni ki, onun nə dəxli var ki, yəni mən... Yəni Bakı balaca şəhərdir. Hamından çox gözəl xəbər var. Mən də dedim ki, bəs bu dəfnlə oxuyan xanımlar var ki, vallahi məndən də yaxşı yaşayırlar. Məndən də belə bomba maşınlar sürürlər. Yəni ki, necə lazımdır? O dəfnin ona nə dəxli var ki? Yəni ki, dəfnlə abırırsan, dəfsiz oxunun abırsız çıxır. Yəni mən mövzunu yəni Nigarın üstünə demədim ha. Əksinə Nigarı hələ bir tərifdə dedim ki, Nigar ilə özü tək oxusa daha gözəl olar. Yəni ona yaraşır. Yaxşı mahnılar arzu edirəm. Çox təəssüf ki, maqazin verilişləri mən bundan sonra bahamaya səslənirəm. Xahiş edirəm, mən çağırmayım maqazin verilişinə bundan sonra. Əgər mənim müsahibəmi olduğu kimi çatdıra bilmirsinizsə, yəni bacarmırsınızsa, eləyə bilmirsinizsə, məni çağırmayın. Bəli, mən iti sözlüyəm ola bilər. Mən açıq sözlüyəm. Bəlkə belə elə bir söz deyə bilərəm. Verə bilmirsiniz. Bana mən çağırmayın da ondan sonra. Çünki bilirsiniz niyə xoşuma gəlmir. Qız yığıb mənə deyir Səidə, bəs bu nə şeydir? Saytlar da o şeylər var, o mənası jurnalistlər var, o bilinmir. Heç jurnalistikanı da qurtarmayıblar ha. Başa düşdünüz? Ağzına gələn başlıq yazılır. Qızın da şəklini qoyublar. Qəşəng də görünmür. Başa düşdünüz? Mən axı o qıza deməmişəm axı. Fakt mən o qız üçün deməmişəm. Əksinə o qızı tərifləmişəm. Sonda heç o qızın tərifini də verməyiblər, kəsiblər. Elə çıxıb gəlib bir qıza deyirəm. O qızı da qınamıram. Onda haqqı var mənə. Desin ki, ay Səidə, mənim sənə nə pisliyim deyib. Mən düz də deyir. Amma vallahi, yəni Allah şahid ki, mən özümə söz verirəm. Bundan sonra çox xahiş edirəm. Mənim maqazin verişlərinə çağırmayın. Çağırıb mənim sözümü verə bilmirsinizsə, qurban olum çağırmayın. Allah istəmirəm də, lazım deyil mən. Nəyimə lazım, oturmuşam da öz yerimdə. Yenə burdan səslənirəm. Mən Nigara, o sözləri Nigara ünvanlamamışam. Heç ünvanlamaram da. Çünki mən Nigarı tanıyıram, Nigar necə qızdır. Yəni kim də Nigar üçün nəsə də pis deyirsə, o belə qələt eləyir. Başından böyük qələt eləyir. Yəni mən o muğam oxuyan ifaçı qızlar var, o uzun geyinirlər, əllərində dəft. Valla səndən məndən yaxşı da yaşayırlar. Elə şeylər yaşayırlar ki, mən onun hələ bir faizini yaşamamışam. Mən onlara söz dedim ki, yəni belə abırdan danışan adamlar sussa, hər öz yaşayışına baxsın da. Yəni bunun Nigara heç bir adiyyatı yoxdur. Nigar, əzizim, mən səni tanıyıram, səni bilirəm necə qızsan, ona görə sən heç ürəyə dalma. Ki, yəni mən o sözü sənə işlətmişəm, heç mən o sözü sənə işlətmərəm də. Çünki səndən xəbərim var, bilirəm kimsən, nəçisən. Yaxşı əzizim. O qalan o jurnalistlər də sən canı yazanda bir adam başdı yazmağa bacar. Yaza bilmirsinizsə, gedin oturun evinizdə, nə bilim, o gizli həyat tərzi üzü yaşayın da, öz bildiyimiz kimi. Hamını qınıyırsınız, amma özü səşdikdən qələtlər edirsiniz. Gedin o həyat üzü yaşayın, cəmatın işiniz olmasın. Bəs sürün daha.